Hörmətli izləyicilər, gördüyünüz bu ağac cır heyvə ağacıdır. Da həmçinin biz onları bugün calayacağıq. Calaq üçün belə armud ağacından qələmlər kəsmişik. Biz bunların vasitəsilə bunu calayacağıq ağacları. Calaq üçün belə Nəvazimatlarımız var, mişardır, lent, da yenə su qoşdu, ağac qayçı, lenti kəsmək üçün adi ev qayçısı, də belə bir bıçağımız var. Bunlardan istifadə edərək biz calağımızı vuracağıq. Başlayaq ilk öncə ağacımızı kəsməyə. Böyürüm belə. Düzəldirik. Başlayıb biz qələmi hazırlayırıq. Arxasında bu qayda qalğın biraz götürürük. Bunu biraz qalğının yarıb qaydada qabığın hələ zaharalayırıq. Bu şəkildə vururuq bunu. Bu iki dənə vuracaq. Birində bir tərəfdən vururuq. Çünki ola bilər biri tutsun, biri tutmasın. Başlayırıq bunu bu şəkildə sarmağa. Burası gördüyünüz kimi ağacın açıq qalıbdır. Oradan hava keçməmək üçün, qurutmamaq üçün maz olur, onun satırlar, ondan dal vurmaq olur. Bu daha effektlidir. Ancaq bizdə indi olmadığı üçün belə yenə klinka lentlə onanı qapayırıq. Bu şəkildə ağlayırıq ki, ora hava keçməsin. Başqa mikroblar düşməsin ora. Görə möhkəm hər tərəfini bu lentlə bağlayırıq. Lent açılmamaq üçün diskosdan belə
kəsib üstündən belə bağlayırıq ki lent yapışkan olmadığı için o açıla bilər. Skoçla belə fərk edirik. Bıçalağımız da hazır sayılır. Skoçdan bir balaca da bunun başdan açıq yeri var. Bura vururuq ki orada hava çox keçib onu qurutmasın. Balağımız hazırdır. Bunun da küləkdən qorumaq üçün, həm soyuq havadan qorumaq üçün belə subtulkasının ayağını belə kəsmişik. Mən hər il demək olar ki istifadə edirəm. Ona görə də elə məndə var belə hazır. Belə keçiririk. Qırağını da torpaqla bərkidəcəyik. Burdan da hava alma yeri var yuxarı hissəsindən.